Aprel ayının üçündə vətən sərhədlərindən çox-çox uzaqlarda İsveçin Göteborg şəhərində Milli Azadlıq Hərəkatımızın görkəmli siması, bütöv Azərbaycan sevdalısı, böyük mütəfəkkir, alim, bir sözlə mütəfəkkir və sözün hər anlamında vicdanlı, azərbaycanlı, şərəfli türk övladı Arif Rəhimoğlu əbədiyyətə qovuşdu. Arif bəyin həyatdan köçməsini vətəndə, Azərbaycanda böyük üzüntü ilə qarşıladı. Aprel ayının 14-də torpağa tapşırıldı. Yenə üzüntü içində o səhnələri biz seyr etdik, üzüldük. Arif bəy vətəndən, eldən getdi. Bugün aprel ayının 21-idir. Bir qrup Arif Rəhimoğlu sevərlər, yaxınları, əzizləri, dostları Bakının mərkəzində ona anım mərasimi təşkil ediblər. Arif bəyi anırlar, onunla bağlı öz xatirələrini bölüşürlər. Biz də Kanal 13 olaraq öz kameramızı həmin mərasimə gətirmişik və həmin mərasimin gedişi ilə bağlı Arif bəyi sevənlərin Arif bəy haqqında düşüncələrini sizinlə bölüşürük.